İlahi, saatliyə yazığın gəlsin. Bu kasıb millətə yazığın gəlsin. Dərdlərin deməyə adamları yox. Düşüblər zillətə. Yazığın gəlsin. Nə mənzil istəyir, nə pul istəyir. Alnının təri ilə əmək istəyir. Torpağı becərmək, əkmək istəyir. Külfətin qarnına çörək istəyir. Bu boyda millətin, bu boyda xalqın, torpağın əlindən almışsınız. Niyə? Prezident çətçiyə pay vermişdi ki, ovlayıb müştərək yeyəsiz deyə. Rəhbərin verdiyi sərəncamlarda kəndlərə ayrılmış pullar hardadır, təsərrüfat hardadır, təhsil hardadır, 3 ildən bir asfalt yollar hardadır. Döyüşdə iştirak edən igidlər nə üçün sizlərə möhtac olsunlar? Onlara şərait yaradın deyib, başçı deməyib ki, qoyac qalsınlar. İlahi, saatliyə yazığın gəlsin. İlahi, saatliyə yazığın gəlsin. Canların qoymağa yer axtarırlar. Həkimlər özlərini elə göstərib, xəstələr getməyə pir axtarırlar. Səhiyyə söz kimi qalıb yerində. Gizlənib xəlvətdə adı çəkilir. Qarışıb ağ birçək ağsaqqallara həkimin rüşvətdə adı çəkilir. Hamının içində alov püskürür. Çətindir, çətin haq verməmək olmur. 1 deyil, 3 deyil, 5 deyil axı. Onlarla şahid var. Görməmək olmur. Gör, papaq altında hələ nələr var. Görünən tərəfi elə budursa, ilahi, saqlaya yazığın gəlsin. Bari sən kör olma, zalım kordursa.